Şabran rayonunun Çuxurzəmi kəndi yaxınlığında mürəkkəb relyefli dağlıq meşəli ərazidə baş verən yanğın söndürülüb. Yanğın nəticəsində təxminən 3 hektar sahədə əsasən kolkos və qurumuş ağaclar yanıb. Sıxlıq meşəli ərazi yanğından mühafizə edilib. Mübarizə tədbirlərində Dövlət Yanğından Mühafizə Xidməti, Xüsusi Riskli Xilasetmə Xidməti və Şimal Regional Mərkəzinin qüvvələri, habelə Ekologiya və Təbii Səhvətlər Nazirliyi Meşə Təsərrüfatı Mərkəzi və Yeri İcra Hakimiyyətinin əməkdaşları iştirak edib. Yolları çətin olduğundan yanğın avtomobili yanğın yerinə aparmaq mümkün olmadığından orada ancaq yanğını əl üstülə söndürülmüşdür. Yanğın nəticəsində 3 hektar sahədə quru ot kolkos və quru ağaclar yanmışdır. Digər ərazilər, meşə zolaqları yaxınlıqda olan kəndlər yanğından mühafizə olunmuşdur.